Salam əziz izləyicilərim. Mən bugün sizə tənbəl dolması bişirəcəm. Mənim dolmamın hazır halıdır, gördüyünüz kimi. Bişibdi. Burada isə mənim ərzaqlarımdır. 200 ml düyü, 500 qram quyruq, quzu quyruğu, 3 ədəd soğan, yarpaqları pörtmüşəm. Bu da mənim göyərtilərimdir. Soğan, türşək, şüyüd, dağ keşnişi, belə keşniş. Burada da 200 ml düyüm var. Gəlin bərabər hazırlayaq. Təzə yarpaqdır. Yarpağın göyərtinin bol vaxtıdır. Yazdır. Heç də ətdən seçilmir bu dolma. Göyərtiləri xırda-xırda doğrayıram. Gördüyünüz kimi hazırdır göyərtilərim. Göyərtilərimi doğrayaq, bir kənara qoyaq. Burada mənim 3 ədəd soğanım var. 3 ədəd soğanı da çalışıram xırda şəkildə doğrayım. Narın doğradım. Bunu da əlavə edək göyərtilərimizin üzərinə. Qəşəng olur, dadlı dolma olur, ləzzətli olur. Bunu da əlavə elədik göyərtilərimizin üzərinə soğanımızı. Quyruğu isə doğramışam. Bunu doğrayıcıdan keçirəcəm. Çalışacağım ki, çox əzməyim. Siz ət maşınından da keçirə bilərsiniz, bıçaqla da doğraya bilərsiniz. Blenderda doğrayıram. Gördüyünüz kimi çox doğramamışam. $500 qram quyruğu da tökürəm göyərtilərin üzərinə. Burada isə mənim 200 ml yulmuş düyüm var. Yuyub 15-20 dəqiqə islaqda saxlamışdım. Islatmışdım suda. İndi əlavə elədim ərzaqlarımın üzərinə. 1 çay qaşığı duz, 1 çay qaşığı qara istot, 1 çay qaşığı zəncəfil əlavə edirəm. Dolmalarımı ümumiyyətlə tökürəm, çox ləzzətli eləyir. 1 çay qaşığı da zərdəkal əlavə edirəm. Ədvalar zövqə görə kim necə istəyir, o qədər tökə bilər. Burada isə qazanımın içərisinə balaca tarelka çevirirəm ağzı üstə. Bütün dolmalarıma qoyuram bu tarelkanı qazanın içərisində. Burada isə mənim quru nanəm yaddan çıxmışdı. Onu sonradan əlavə elədim. Nanə qəşəng eləyir. Yarpaq dolmasını tökürüm həmişə. Unutmuşdum.
Nanəni də əlavə edirəm. Yarpaq dolmasını bükmək çətindir, amma çox ləzzətli olur. Yarpaq dolması da, kələm dolması da sevirik. İçlim hazırdır. Gördüyünüz kimi biraz bükmüşəm. Yarpaqlarım çox balaca deyil. Çünki yaşıl dolmanı balaca yarpağa bükmək çətin olur. Biraz ortadır mənim yarpağım. Vamxodda 35-40 dəqiqəyə bişir. Hamısını milli formada bükürəm. Siz Türkiyə formasında da bükę bilərsiniz. Kim necə istəyir. Mənim dolmalarım hazırdır, bükmüşəm. Üzərinə də yarpaq qoyuram həmişə belə. Kələmə, yarpağa, dolmalarımı belə hazırlayıram. Üzərinə 200 ml su əlavə edirəm. Bayaq qeyd elədiyim kimi vamxodda 35-40 dəqiqə arası bişirirəm. Mənim dolmalarım hazırdır, bişibdir. Gördüyünüz kimi açılmayıb heç biri. Biraz dolma bükdüm. Nə qədər qab çıxdı, hamısını yuyub yığmışam. Birazdan silib yerinə yığacam. Nuş olsun. Göz haqqınızı helal edin. Siz də bişirin. İnanıram ki, bəyənəcəksiniz.